Hər vaxtınız xeyir olsun. Biz Respublika Xəbərlər Komandası olaraq bugün Nimişli rayonundayıq. Bilirik ki, qarşıdan parlament seçkiləri gəlir. Buna sayılı günlər qalıbdı. Ona görə də biz çalışacağıq ki, bu günləri rayonda bu deputatla seçkilərlə əlaqədar olaraq bəzi sorğular götürək. Xoş gördük sizi. Özünüzü təqdim edin. Ağayev Xalid, hüquqşünas, tərcüməçi. Biz də Respublika xəbərlərindənik, komanda kimi Nimişli rayonu ezam olunmuşuq. Bu iki gündən sonra sayılı günlər qalıb deputat seçkilərinə, yəni parlamentə seçkilərdir. Sizcə Nimişli rayonunda siz kimi görmək istəyərdiniz? Məlum olduğu kimi son zamanlar ölkə başçısının təyin edildiyi islahatlar əsasında parlament buraxılıb yenidən geri sağlayacaq, əlbəttə ki, gənc və potensiallı insanlar və xalqın halına daha dərindən yanaşan, xalqın içərisindən çıxmış kəslər öz namizədliklərini irəli sürüblər. Əlbəttə ki, bu az bir kəsim və qisimdir. Nimişli rayonundan da daim xalqın içərisində xalqla yanaşı qalan, xalqın problemlərini lazım ünvanlara çatdıran, 50 insanlara, məhbus ailələrinə, ehtiyaclı ailələrə kömək edən real gördüyüm namizəd Samir Qurbanovdur və onun nəinki namizədliyi əsnasında, hətta namizədlikdən öncə də xalqa göstərdiyi diqqət, yəni öz həmyerlilərinə olan sədaqəti göz önündədir. Bu səbəbdən də dəstəkləyəcəyim ən real və yeganə namizəd Samir Qurbanovdur. Və məlum olduğu kimi mən namizədliyi ərizəmi geri çəkmişdim və bütün həmyerlilərimlə məni dəstəkləyənlərdən xahişim, ricam budur ki, mənə olunacaq dəstəyi Samir Qurbanova göstərsinlər. Çox sağ olun, minnətdarım. Buyurun, təşəkkür edirəm. Sağ olun. Nimişli rayonuna. Biraz uzadın. İstəyirəm ki, öz xalqına sayıq adamdır, çox fərdəkar adamdır. Mən istəyirəm ki, seçkilərdə fail olsunlar. Hamı bir nəfər kimi ona səs versinlər. Xahiş edirəm ki, xalqımla, millətimlə ona səs versinlər. Seçilsin, heç vaxt peşman olmazlar. Necə deyərlər, cəddim Peyğəmbər, getdiyim Kəlbəla, hamıya kömək olsun. Samir balam da onun içində. Ona səs versinlər, faillıq eləsinlər. Xahiş edirəm xalqımla, millətimlə. Bir kəlmə. Sağ ol, çox sağ olun. Çox sağ olun. Salam mələküm. Bilirsiniz ki, qabaqdan parlament seçkiləri gəlir. Artıq sayılı günlər qalıbdır. Biz də Nimişli rayonda bununla əlaqədar ezamiyyətdəyik. Respublika xəbərlərindən. Sizcə bu seçkilərdə kim qalib gələcək? Və siz kimləri istəyərdiniz görəsiniz bu seçkidə? Əvvəla salam mələküm, qardaş. Allahın köməkləməyə gördüyüm insan Samir Qurbanovdur. İnsan çox mərfətli, qanacaqlı, səxavətli insandır. Özü kasıblıçılıqla böyükmüş, yəni xeyirxalq işlərlə məşğul olan bir qardaşdır indi. Yəni mən tanıdığım insanlar var ki, xəstələrə dəfələrlə olub, yəni xeyriyyə aksiyası keçirdi bu işlədiyi yerdən. Yardım edə bilər o xəstələrə. Yəni, qardaş layiqlidir oraya inşallah. Allah işindən xeyir versin inşallah. Hamısına xeyir versin. Amin. Hamısına amin. Uğurlar. Amin. Sağ olun. Sağ olun. Salam mələküm. Salam mələküm. Hər vaxtınız xeyir olsun. Bilirik ki, qarşıdan parlament seçkiləri gəlir. Bəli. Sayılı günlər qalıbdır parlament seçkilərinə. Siz imişdi əhli olaraq kimi görmək istərdiniz? Əvvəla bütün, mən Həsənov Samir Sabroğlu, Nimişdə yaşayan insanam, özüm də gənc olum vaxtlar, həmişə idmanla məşğul olmuşam, peşəkar futbolçu olmuşam. Bildirmək istəyirəm bütün namizədləri Allahdan xeyir dua arzulayıram, kim ədalətli də Allah onun yolunu açsın. Amma mən bir neçə illərdir həyatın izlədiyim bir insan var, yəni yaxından həyatını tanıdığım insan, Samir Qurbanov. Mən istəyirəm və yaxın olan insanlar, mətənin insanlar Samir Qurmanova səs versin. Səs versin ki, haqqında o insandan tələb eləsin. Mən ümidvaram ki, o insanlar o seçilsə, bütün insanların halına yanacaq. Bu qədər. Sağ olun. Hər kəsi salamlayıram. Allah hamımıza can sağlığı versin, bütün Nimişli xalqımıza, cəmatımıza. Minnətdaram. Uğurlar, sağ xeyir olsun. Bilirsiniz ki, qabaqdan bir neçə gündən sonra 9 fevral parlamentə seçkilər günüdür.
Bununla əlaqədar biz də İmişli rayonundayıq, ezam olunmuşuq və biz çox sorğular götürürük əhali arasında. Biz istərdik ki, siz bu namizədlər arasında kimi görmək istəyirsiniz? Özünüzü təqdim edin, xahiş edirəm. Usubov Rohit. Mən istəyərəm ki, İmişlimiz üçün yəni layiqli bir təmsilçisi olsun. Bizdən həmişə təmasda olsun. Yəni uğurlar arzu edirəm. Kim layiqdirsə o da seçilsin. Kim layiqdirsə İmişli üçün layiqli olan seçilsin. Yəni Samir qardaşımız da Kərbəlayıdır, dindardır. Ona da uğurlar arzu edirəm. İnşallah layiqli olan seçilsin. Çox sağ olun. Çox sağ olun.